Füzulidə ermənilərin qətlə yetirdiyi nənə və nəvə dəfn edildi. Cocuq Mərcanlıya köç başladı. Bakıdan 4 ailə yola düşdü. Belə o vaxtdan yaşayırıq, indiyənə qədər. İndə çox sevinir ki, torpaqlarımız alınıb, qaydırılır doğma vətənimiz. Astarada evə basqın edib 89 yaşlı qadını yaraladılar. Hələ kim deyəndə 2 dəfə dedim, 3 dəfə də tabiqi ilişdirilmişdikdə başıma. Dedim, sən mənim başıma niyə varırsan? Aqsuda 11 min nəfərin içməli su problemi həll olunur, kəndlərə yeni xətlər çəkilir. 9 yaşayış məntəqəsində bu işlər artıq tamamlanmaq üzrədir. Dövlət İmtahan Mərkəzinin keçirdiyi növbəti imtahan baş tutdu. İndi isə bu və digər xəbərlərin təfərrüatları olacaq qarşıdakı irəliyən dəqiqələrdə. Studiyada mənəm Zülfiyyə Telman qızı. Biz başladıq az öncə təqdim etdiklərimiz və daha çoxu. Ermənistan ordusunun ötən gecə atəşə tutduğu Füzuli rayonunun Alxanlı kəndində dünyasını dəyişənlərin dəfn mərasimi keçirilib. Mərmi düşməsi nəticəsində ölən 18 aylıq Zəhra Quliyeva və onun nənəsi 50 yaşlı Sahibə Quliyevanın nəşi Zobcuvax 5 qəsəbəsinə gətirilib. Alxanlı kəndində dinç sakinlərin və mülki obyektlərin atəşə tutulması səbəbindən yas mərasimi burada keçirilib. Ermənistan ordusunun yaşayış yerlərini min atanlardan və dəzgahlı qumbara atanlardan atəşə tutması səbəbindən qəlpə yarası alan 52 yaşlı Səlbinaz Quliyevanın müalicəsi isə ən saylı hərbi hospitalda davam etdirilir. Onun vəziyyəti ağırdır. Baxdım ki, başımın üstündən fısıldaya-fısıldaya keçir. Neysə, əyildim aşağıda, elə bildim ora düşəcək, gördüm, yox, getdi qabağa düşdü. Qabağa düşəndə hiss elədim ki, qardaşım dilin həyətinə düşdü. Qaça-qaça gəldim, gördüm ki, uşaq qucağında nənəsi ilə uşaq içə yaxıb yerlərdir. Haradasa 3 gün bundan qabaq gəlib elə, həmin o hadisə olan yerdən o yolun qırağına söyüdüm başına düşmüşdü belə. Hə, atırlar, tez-tez atırlar. Bu dəvə iki oldu, hə. Çox təəssüflər olsun, insanın qanı sözün əsl mənasında damarda donur bu kimi faciənin şahidi olanda və həmin o dırnaqarasılar, yəni kimlər, adları da yoxdur. Onlar kiçicik o zəhranı, günahsız zəhraya bu cür işgəncəli şəkildə ölümü rəva gördükləri üçün bir daha sübut etdilər ki, onlar var-vardılar, soysuzdular və ədaləti olmayanlardılar. ATƏT-in Parlament Asambleyasının vice prezidenti Millət Vəkili Azay Quliyev Ermənistanın vəşi adlandırıb, barbar və vəşi adlandırıb. Minskdə ATƏT Parlament Asambleyasının 26-cı illik sessiyasında çıxış edən Millət Vəkili Alxanlı kəndində dinç sakinlərin qətlə yetirilməsi faktını sərt şəkildə qınayıb. ATƏT Parlament Asambleyasının bu insidentlə bağlı səssiz qalmasının və gələcəkdə cəbhə xəttində belə halların baş verməməsi üçün müvafiq addımlar atılmasının vacibliyini vurğulayıb. Bu, Ermənistanın Azərbaycan xalqına qarşı olan barbar və vəhşi hərəkətidir. Mülki əhaliyə qarşı olan qəsdən məqsədli şəkildə törədilmiş hücumdur. Bu kimi hallar beynəlxalq humanitar hüququn, eyni zamanda insan hüquqlarının pozulmasıdır və birbaşa olaraq 1949-cu il 12 avqust tarixli Cenevrə Konvensiyasının müddəalarına və cəbhə xəttində uşaqların, mülki əhalinin hüquqlarını müdafiə edən digər əlavə protokollara ziddir. Minsk qrupunun həmsədrləri bu məsələ ilə məşğul olmalı və belə qəddar hücumlar pisləməlidirlər. Dərhal bu kimi hücumları dayandırmaq üçün addım atmalıdır. Sessiyada qətlə yetirilən mülki şəxslər barədə Xarici İşlər Nazirliyinin bəyanatı və onların şəkilləri ATƏT Parlament Asambleyasının üzvlərinə paylanılıb. ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Andrey Kaspişik təmas xəttinin hər iki tərəfində araşdırma aparır. Ermənilərin mülki Azərbaycan vətəndaşlarını qətlə yetirməsi ilə əlaqədar ATƏT-in Minsk qrupunun həmsədrləri sadəcə təəssüfləndiklərini deyiblər. Türkiyənin Xarici İşlər Nazirliyinin yaydığı bəyanatda isə bu mənfur hadisənin beynəlxalq hüquqa və insan haqlarına zidd olduğu bildirilir. Dinç sakinlərin, xüsusilə uşaq və qadınların hədəfə alınması pislənilir. Beynəlxalq ictimaiyyət bilməlidir ki, Ermənistanın sistemli şəkildə yeritdiyi şiddət siyasəti münaqişənin sülh yolu ilə həllində ən böyük əngəldir. Ermənistanın işğal etdiyi torpaqlardan çıxarılması üçün təzyiq göstərilməlidir və statın sonu. Rəsmi Bakı isə bir daha bəyan edir. Azərbaycan münaqişənin həlli üçün digər vasitələrə əl atacağı təqdirdə bütün məsuliyyət Ermənistanın üzərinə düşür.
Təcavüzkar siyasətini dayandırmazsa, beynəlxalq ictimaiyyət rəsmi Yerevana təzyiqlərini artırmazsa, daha böyük faciənin qarşısını almaq mümkün olmayacaq. Azərbaycan əhalisinin təhlükəsinin qorunması üçün qətiyyətli addımlar atacaq. Azərbaycan Xarici İşlər və Müdafiə Nazirliyiləri, habelə Baş Prokurorluğun keçirdiyi birgə briefingin məzmunu belədir. Rəsmi Bakı bundan sonra da baş verənlərin məsuliyyətinin Ermənistanın üzərində olduğunu bəyan edib. Hadisələrin cərəyan etmə dinamikası, o cümlədən də 16 iyun tarixində qoşunların təmas xəttində gərginliyin yaradılması və baş vermiş son hadisə bir daha onu göstərir ki, Ermənistan siyasi hərbi xarakterli təxribatlarla vəziyyəti gərginləşdirmək və münaqişənin həll olunmasına imkan verməməkdir. Ermənistanın Azərbaycana qarşı davam edən təhlük bu siyasəti, işğalçılıq siyasəti, regional sülh və təhlükəsizlik üçün ciddi bir təhdiddir və bu aprel döyüşləri də bir daha göstərdi ki, nəticələri bilinməyən çox ciddi fəsadlara gətirib çıxara bilər. Müdafiə Nazirliyinin rəsmisi Vaqif Dərgahlı erməni tərəfində etki verdiyini, amma bunu gizlətdiyini dedi. Stat, rəsmi Yerevan gec-tez bunu elan etməyə məcbur olacaq. Ermənilərin Azərbaycan ordusu mülki əhalidən sipər kimi istifadə edir bəyanatı ictimaiyyəti aldatmaq üçündür. Ermənistan tərəfinin bu cür əməllərin qarşısı qətiyyətlə alınacaq. Dünən baş vermiş qanlı təxribata və düşmənin verəcəyi itkilərə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşəcəkdir. Erməni silahlı bölmələrinin açdığı atəş nəticəsində Füzuli rayonunun Alxanlı kəndində nənə və nəvənin ölməsi ilə bağlı cinayət işi başlanıb. Cinayət işi üzrə tam hərtərəfli və obyektiv istinaq aparılmaqla zəruri və təxirə salınmaz istinaq əməliyyat tədbirləri davam etdirilir. Nəzərinizə çatdırım ki, Ermənistan silahlı qüvvələri tərəfindən dinc əhaliyə qarşı təxribat yeganə hal olmamış, əvvəlki illərdə də dinc əhaliyə qarşı törədilmiş təxribatlarla bağlı Ağdam və Tərtər prokurorluqlarında cinayət işi başlanmaqla hazırda həmin işlər üzrə də zəruri istinaq əməliyyat tədbirləri davam etdirilir. Sonda Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Hikmət Hacıyev Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşünün təxirə salınmasının gündəmdə olmadığını desə də, bu məsələnin kompleks şəkildə araşdırıldıqdan sonra qərar veriləcəyini bildirdi. Babək Süleymanlı, Namiq Abdullayev, Bakı. Cocuq Mərcanlıya köç başladı. Püşk əsasən ilk olaraq Binəqədi rayonu su təsərrüfat ərazisində məskunlaşan 4 ailə Cocuq Mərcanlıya yola düşdü. Burada elə o vaxtdan yaşayırıq, indiyənə qədər. İndi çox sevinirik ki, torpaqlarımızı alınıb, qayıdırıq öz doğma vətənimizə. Çox qürur duyuram, çox sevinirəm ki, öz torpaqlarımızı, öz evimizi, eşimizə qayıdırıq, öz yerimizə, yurdumuza, vətənimizə gedirik. Sevincimiz böyükdür, çox can atırıq ki, tez bir zamanda ora gedək. 25 ildən sonra Cocuq Mərcanlıya qayıtmağın sevincini tək böyüklər yaşamır. Sevinc duyuram. Ora gedəndə uşaqlarla oynayacağam. Cocuq Mərcanlıya qayıdış 2 mərhələyə bölünür. Birinci mərhələyə əsasən 25 ailə Bakıdan, 25-i isə digər bölgələrdən köçürüləcək. Proses həftənin axırına qədər yekunlaşmalıdır. Məktəb fəaliyyətə sentyabrda başlayacaq, əlavə 100 ev tikiləcək və o 100 evdə də demək həkim məntəqəsi, uşaq bağçası və digər inzibati bina və digər infrastruktur yaradılacaq. Əhalinin məşğulluğu birinci növbədə təmin olunacaqdır. Vaxtı ilə öz doğma torpaqlarından didərgin düşən 4 ailə Cocuq Mərcanlıya qayıdır. Ümumilikdə isə 50 ailənin Cocuq Mərcanlıya köçürülməsi nəzərdə tutulur. Rüfət Seydov, Namiq Abdullayev, Bakı. Nə gözəl, çox şükür bugünü də yaşadıq. Dövlətimizin uğurlu siyasəti nəticəsində bugün Cocuq Mərcanlılar öz ellərinə, obalarına köçdülər. Gün o gün olsun ki, Şuşalılar, Xocalılar da öz yurtlarına dönə bilsinlər. Göygöl rayonunda çağırış yaşı çatan gənclər ordu sıralarına yola salınıblar. Təntənəli mərasimindən əvvəl onlar ümummilli lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzdülər. Heydər Əliyev mərkəzində Ulu Öndərin həyat və fəaliyyətinin müxtəlif illərinə aid fotosentlərlə tanış olublar. Mərasimdə çıxış edən səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Göygöl rayon şöbəsinin rəisi Mayıl Şahverdiyev çağırışçı gəncləri təbrik edərək müstəqil Azərbaycanın milli ordusunda xidmət etməyin ən böyük şərəf olduğunu söyləyib. Ordunun güclü maddi texniki bazaya malik olduğu və hərbi hissələrdə şəraitin ilbəil yaxşılaşdığı diqqətə çatdırılıb. Çağırışçılar komandirlərin tapşırıqlarını sözsüz yerinə yetirəcəklərinə, onlara göstərilən etimadı nümunəvi xidmətləri ilə doğruldacaqlarına söz veriblər. Rəsmi hissədə ordudan təxris olunan gənclərə hərbi biletlər və qiymətli xatirə hədiyyələri təqdim olunub. Çağırışçı gənclər dövlət bayrağımızı öpməklə sədaqət andı içiblər. Andı.
Dövlət İmtahan Mərkəzi növbəti imtahanlarını keçirib. Ölkə üzrə 9 şəhər və rayonda təşkil olunan imtahanda Gəncə və ətraf rayonlardan ümumilikdə 3680 nəfər iştirak edib. Ali təhsil müəssisələrinin 5-ci ixtisas qrupuna tam və ümumi orta təhsil bazasından orta ixtisas təhsil müəssisələrinə və eksternat qaydasında attestasiyada iştirak etmək üçün müraciət edən 9 və 11-ci sinif şagirdləri öz biliklərini nümayiş etdiriblər. İmtahanların keçirilməsi üçün Gəncə şəhərində 4 bina ayrılıb, 24 imtahan rəhbəri və 280 nəfər nəzarətçi müəllim imtahanı idarə edib. Təhlükəsizliklə bağlı Gəncə şəhər polis idarəsi, səhiyyə idarəsi və Fövqəladə Hallar Nazirliyinin 100-ə qədər əməkdaşı cəlb olunub. Keçən il verdim, kəsildim. İndi şansımı yenə sınayıram, görüm. Yəni yenə qazanacağam yoxsa yox. Suallar çətin deyildi. Belə rahat olduq, rahat keçdi. Dövlət İmtahan Mərkəzi tərəfindən təşkil olunan imtahanlarda iştirak edən Şimal bölgəsinin məzunları biliklərini Xaçmaz şəhərində yaradılan 3 imtahan mərkəzində sınayıb. İmtahanlarda Xaçmazla yanaşı Quba, Qusar, Şabran və Siyəzəndən olan ümumilikdə 1566 məzun iştirak edib. Proses 12 rəhbər və 142 nəzarətçi müəllim cəlb olunub. İmtahanın səhər vaxtlarında vaxtında başlanılması, polis işçilərinin öz növbəsində işlərini yerinə yetirilməsi, tibb işçilərinin işə cəlb olunması, bunların hamısı vaxtı-vaxtında cəlb olunub və işlər tam qaydasında davam etdirilib. 8 nömrəli Xaçmaz şəhər orta məktəb üzrə 488 abituriyent imtahana gəlməlidir, cəlb olunmalıdır. Onlardan 379 nəfəri imtahanlarda iştirak eləyir, 109 nəfər isə imtahanlara gəlməyib. Lənkəran üzrə 5 mərkəzdə keçirilən imtahana isə ümumilikdə 2460 abituriyent qatılıb. 23 imtahan rəhbəri, 212 nəzarətçi müəllim ayrılıb. İmtahan zamanı heç bir qanun pozuntusu aşkar edilməyib. 516 nəfərdən 113 nəfər iştirak etmir. Gəlmənlərin sayı kifayət nisbətən çox görünür. İmtahanlar lazımı səviyyədə keçirilir, qayda pozuntusu qeydə alınmayıb. Hospitalda, Daxili İşlər Nazirliyinin hospitalında hemodializ şöbəsi və gigiyena və epidemiologiya mərkəzi yaradılıb. Müasir standartlara cavab verən avadanlıqlar və laboratoriyalar sayəsində xaricdə həyata keçirilən bir çox tibbi prosedurları reallaşdırmaq imkanı yaranıb. Respublika Hospitalının hemodializ şöbəsi beynəlxalq standartlara cavab verən ən müasir texnika və avadanlıqlarla təchiz olunub. Burada xəstələrin müayinə və müalicəsi, eyni zamanda tibbi personalın rahat şəkildə fəaliyyət göstərməsi üçün hər cür şərait yaradılıb. Binanın ikinci mərtəbəsində yerləşən gigiyena və epidemiologiya mərkəzində ümumili lider Heydər Əliyevin xatirəsinə həsr olunan fotoguşə, saxlanç server, analizlərin yığılması və qəbul otaqları, həmçinin bakteriyoloji laboratoriya fəaliyyət göstərir. Mərkəzlə tanış olan Daxili İşlər Nazirinin mavini general-leytinant İsmət Əliyev vurğulayıb ki, əsas məqsəd Daxili İşlər orqanları əməkdaşlarına və onların ailə üzvlərinə keyfiyyətli, beynəlxalq standartlara cavab verəcək şəkildə tibbi xidmətin göstərilməsi, xəstəliklərin vaxtında aşkar edilməsidir. Yeni mərkəzin fəaliyyətə başlaması ilə burada bütün növ analizlərin həyata keçirilməsi mümkün olacaq və xəstələrin xarici ölkələrə göndərilməsinə ehtiyac qalmayacaq. Zülfiyyə Tilman qızı, Natiq Hüseyn, Bakı. Oğuzda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Rayon sakini Sultan Gülməmmədov idarə etdiyi VAZ 21074 markalı avtomobillə şəhər ərazisində hərəkətdə olarkən yolu keçmək istəyən piyada Oğuz şəhər sakini 68 yaşlı Vidadi Ağayevi vurub. Müxtəlif dərəcəli bədən xəsarətləri alan Vidadi Ağayev Oğuz Mərkəzi Rayon Xəstəxanasına yerləşdirilib. Lazımı tibbi yardım göstərildikdən sonra müayinə və müalicəsini davam etdirmək üçün Qəbələ Mərkəzi Rayon Xəstəxanasına göndərilib. Göstərilən müdaxilələrə baxmayaraq Ağayevin həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı Oğuz rayon polis şöbəsində araşdırma aparılır. Biz dərhal çağırış yerinə getdik. Orada demək ki, avto nəqliyyat travması xəstə şəxs almışdı. Beynin açıq demək travması qanaxma ilə və sol buz çanaq oynağının müştərək sınıq və çıxığı. Dərhal xəstəyə yardım edərək Oğuz rayon mərkəzi xəstəxanasının qəbul şöbəsinə gətirdik.
Xaçmazda da yol nəqliyyat hadisəsi baş verib. Rayonun Nərəcan yolu ərazisindən keçən hissədə Qazel markalı yük maşını qarşıdan gələn Prado ilə toqquşmamaq üçün yoldan çıxaraq aşıb. Hadisə zamanı Qazeldə olan Samuğun Bağmanlar kənd sakini 23 yaşlı Qalib Xanlarov və Kürdəmirin Yenikənd kənd sakini 28 yaşlı Eyyub Eminov müxtəlif dərəcəli xəsarətlər alıb. Yaralılar Xaçmaz rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdiriliblər. Faktla bağlı Xaçmaz rayon polis şöbəsində araşdırmalar aparılır. Bugün səhər saat 7:40 radələrində avtomobil qəzasına düşmüş 2 nəfər şəxs daxil olmuşdur şöbəyə. Müayinə olunmuş, onlarda həyat üçün təhlükəli bir xəsarət olmamışdır. Bədənin müxtəlif nahiyələrinin sıyrılmaları və əzilmələri diaqnozu qoyulmuş. Müvafiq yardım göstərilmiş və xəstələr ambulator müalicəyə buraxılmışlar. Astarada evə basqın olub, 89 yaşlı qadın ağır yaralanıb. Hadisə rayonun Şahağacı kəndində qeydə alınıb. 89 yaşlı Kinəbacı Əsədullayevanın evinə daxil olan şəxs ona yatdığı yerdə bir neçə zərbə indirib. Qadının qışqırığına oyanan oğlu hadisə yerinə gələndə naməlum şəxs qaçaraq uzaqlaşıb. Deyirəm, abala, sən kimsən girirsən evə? Belə kim deyəndə iki dəfə dedim, üç dəfə də təbii işləyici sivcə başıma. Dedim, sən mənim başıma niyə vurursan? Hayam, Rahil öndürdülər məni. 4 dəfə vurdu mənə, 4 dəfə dəydi təpik mənə. Mən getdim, çatdım, dedim ki, nə olub, yerə dəyibsən, dedi, yox. Bir kişi xaylağı idi, qara paltarda, belə dedi, qara paltarda. Gəldi, məni deyir, vurdum. Kürəyim istədir, çıxdıdır, çıxdı. Qan içində olan qadın dərhal Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Başında və qolunda ağır xəsarətlər olan Kinəbacı Əsədullayevaya dərhal tibbi yardım göstərilib. Qohumları hadisənin qadının nəvəsi Azər Məmmədov tərəfindən törədildiyini iddia edirlər. Hadisə ilə bağlı polisə məlumat verilib. Astara rayon polis şöbəsindən verilən məlumata görə hələlik saxlanılan yoxdur. Faktla bağlı araşdırma aparılır. Dəqiq məlumatlar araşdırmalar yekunlaşdıqdan sonra məlum olacaq. Məhəmməd Rzayev, Şahin Mirzəyev, Astara. Kiçik və orta sahibkarların xarici bazara çıxışı asanlaşdırılır. Rasproma ilə Beynəlxalq Ticarət Mərkəzi arasında anlaşma memorandumu imzalanıb. İlk öncə vurğulayım ki, Beynəlxalq Ticarət Mərkəzi ilə əməkdaşlığımızın başlaması, genişlənməsi çox böyük əhəmiyyətli bir hadisədir və düşünürük ki, bu günlərin başlanğıcı elan olunan ticarətə hazır ol layihəsi məhz həm Beynəlxalq Ticarət Mərkəzinin dəstəyi ilə, eyni zamanda Aspromonun təşkilatçılığı ilə bizim kiçik və orta sahibkarlarımızın inkişafı, onların fəaliyyətinin genişlənməsi, onların rəqabət qabiliyyətinin artırılması, onların xarici bazarlara çıxışının genişlənməsi baxımından böyük əhəmiyyət kəsb edir. Azərbaycan düzgün istiqamətdədir və ixracdan olan artımdan öz iqtisadiyyatının daha da yüksəldilməsi üçün istifadə edə bilər. Zaqatalada ölkəmizin milli və dini həmrəylik mövzusunda elmi praktiki konferans keçirilib. Konferans iştirakçıları əvvəlcə Ulu Öndərin abidəsi önünə gül dəstələri düzərək xatirəsinə ehtiramlarını bildiriblər. Multikulturalizmin müxtəlif millətlərin nümayəndələrinin bir kənddə, bir rayonda, bir ölkədə mehribancasına, dinç yaşayışı yanaşı şəkildə bir-birinin adət-ənənələrindən, zənginliklərindən istifadə edərək birgə yaşam tərzi olduğu qeyd edilib. Bu mənada şimal-qərb bölgəsinin, o cümlədən Zaqatalanın dünyaya örnək göstərilə biləcək multikultural dəyərlərə malik olduğu vurğulanıb. Müxtəlif mövzularda məruzələr də dinlənilib. Ağsuda əhalinin içməli su ilə təminatı yaxşılaşdırılır. Rayonun 19 yaşayış məntəqəsinə yeni su xətləri çəkiləcək. Artıq işlərə start verilib. Ağsu rayonunun Padar kənd sakini Azər Əliyev deyir ki, bu vaxta da içməli susarıdan çətinlik çəkiblər. Uzun illər ki, kəndimiz içməli sudan çox çətinliklər çəkirdi. Düzdür, təsərrüfat sulamaq üçün suyumuz var, genişdir, Girdiman çayından istifadə edirik. Bu günləri bizim kəndə su çəkişi başlayıb. İndi Azər Əliyev kimi Ağsunun içməli suya ehtiyacı olan digər kəndlərinin sakinləri üçün sevincli xəbər var. Ölkə üzrə 170 yaşayış məntəqəsinin içməli su ilə təmin olunması istiqamətində işlərə başlanılıb. Bu sırada Ağsunun da kəndlərinin adı var. Ağsu rayonunun 19 yaşayış məntəqəsində də işlər başlanılıb. 9 yaşayış məntəqəsində bu işlər artıq tamamlanmaq üzrədir.
Növbəti 10 yaşayış məntəqəsində isə işlərin başlaması ilə bağlı hazırlıq işləri görülür. Mühəndisin sözlərinə görə su xətlərinin çəkilişi zamanı keyfiyyətli materiallardan istifadə olunur. İşlərin nə vaxt başa çatacağına gəlincə isə İşlər gedir, tamamlama işləri başa çatdırılır. Qalan 10 kənd avqust ayının ortalarına qədər tamamilə layihənin başa çatdırılır və əhaliyə təmiz içməli və ekoloji cəhətdən təmiz su verilməsi nəzərdə tutulur. 19 kənddə xətlərin çəkilişi başa çatdıqdan sonra ümumilikdə 11 min nəfər içməli su ilə təmin olunacaq. Elmir Həsənov, Aqil Əsədov, Ağsu. Xaçmazda taxıl biçininə başlanılıb. Bu il buğdanın məhsuldarlığı yüksəkdir. Təsərrüfatçılar hər hektardan 32-33 sentner buğda alırlar. Rayonun taxıl zəmilərində 50-yə yaxın kombayn işləyir. Xaçmazın taxıl sahələrində biçin kampaniyasına başlanılıb. Azərbaycan, Türkiyə Toxumçuluq və Araşdırma Ortağı Müəssisəsi bu ilin məhsulu üçün 656 hektar sahədə taxıl əkib. Bunun 85 hektarı arpa, 571 hektarı isə buğdanın payına düşür. Artıq müəssisənin arpa sahələrində biçin yekunlaşıb. Məhsuldarlıq 1 hektardan 30 sentner təşkil edib. 571 hektar bizdə buğda var. Hamısı elit, super elit və R1, birinci reproduksiyalı toxumlarda. Bizdə əsasən əkilir, deməli, Qarabağ, Qobustan, əzəmətli sortlar var. Bizim tez yetişən buğda sortları var. Onlardan Türkiyənin Türkiyə mənşəli Gönən sortudur. Gönən sortu sıravi olduğu üçün indi biçinə başlamışıq. Özdə o sortlar tez yetişir. Vaxt keçməmək üçün yağışlar düşür, hətta tökülür. Ona görə də birinci növbədə bitkinin xüsusiyyətinə uyğun olaraq biz gönən sortunu biçirik. Hava şəraiti imkan verərsə, buğda biçini 15-20 gün müddətində yekunlaşacaq. Biçin prosesinə 50 yaxın kombayn cəlb olunub. Lakin təsərrüfat sahibləri ixtisaslı və təcrübəli mexanizatorların çatışmazlığından şikayətçidir. Peşə məktəblərində olan mütəxəssisləri göndərsinlər buraya. Biz kombayni tam açdıraq, onun mühərkinə uyğun. Bu peşə məktəbində bu ərazidə olan uşaqları cəlb eləyə oxusunlar, gələcəyə biz kadro yetişdirək. Belə olsa gələcəkdə biz heç kombaynır tapı işlədə bilməyəcəyik. Çünki cavanlar heç bir texniki ilə maraqlanmır. Ona qısa müddətdə elə bir şey yoxdur ki, biz kombaynırlarımıza 2 ton, 3 ton buğda veririk, arpa veririk. Bir sezonda da bir ay işləyirlər, minimum 2500 manat, 2000 manat maaş alırlar. Bu ilin məhsulu üçün Xaçmazda 23.227 hektar sahədə taxıl əkilib. Artıq arpa biçini yekunlaşmaq üzrədir. Arpanın məhsuldarlığı hər hektara 26-27 sentner təşkil edir. Rayonda 17.051 hektar buğda sahəsindən 2843 hektarında biçin yekunlaşıb. Hər hektardan orta hesabla 32-33 sentner buğda alınıb. Elnur Abdurrəhmanlı, Sahib Məmmədov, Xaçmaz. Tək çörəyimiz bol olsun. Baxın, nə gözəl, həm də məhsuldarlıq boldu taxıl buğda üçün. Amma məsələnin bir əmması var. Bu nədən ibarətdir? Buğdaya olan tələbatı yerli istehsal hesabına ödəmək olmur. Niyə? Səbəb ölkədə əkilən taxıl növlərinin çörək unu üçün yararlı olmamasıdır. Ərzaq səbətinin tərkibinə əsasən adam başına 186 kiloqram ərzaqlıq buğda tələb olunur. Dövlət Taxıl Fondu buğdaya olan tələbatın əsas hissəsini yerli istehsal hesabına ödəmək niyyətindədir. Lakin müşahidələr onu göstərir ki, fermerlər keyfiyyətli buğdanın əkilməsində maraqlı deyil. Azərbaycanda istehsal olunan buğdanın keyfiyyət göstəriciləri qəbul olunmuş standartların tələblərinə cavab vermir. Buğun istehsalı üçün də dənin ümumi kütləsində 1%-dən artıq cücərmiş dən olanda yəni bu dən artıq un istehsalına, çörək istehsalına yararsız hesab olunur. 2016-cı ildə 1,6 milyon ton buğda idxal olunub. Yerli istehsalçılar isə həmin dövr ərzində ümumilikdə 1,854 milyon ton buğda istehsal edib. Tələbatı tam ödəmək üçün həm də ixtisaslı kadrlara ehtiyac var. Bacarıqlı, təcrübəli, savadlı kadr olmadan ya buğda bolluğu yaratmaq mümkündür, ya onun keyfiyyətinə nəzarət eləmək mümkündür. Kənd Təsərrüfat Nazirliyinə tapşırıq verilibdir ki, bazarın tələbatına uyğun olan sortların yaradılması istiqamətində tədqiqat işlərini genişləndirsinlər. Yəni, burada var o məsələ məndə. Yəni, bu sahədə də işlər gedir. Buğdanın keyfiyyətini araşdırmaq üçün laboratoriyaların yaradılması mütləqdir. Bununla bağlı artıq Kənd Təsərrüfatı Nazirliyinə müraciət olunub. Lila Abbasova, Manaf Əzizli, Bakı.
Saatlıda arıçılar may balının yığımına başlayıblar. Balın birinci kəsimini aparan arıçılar təsərrüfatlarındakı bu ilki məhsuldarlıqdan da razıdırlar. Arıçı İtiram Məmmədov bildirir ki, bu il Aran bölgəsində bal bol olacaq. Havaların əlverişli keçməsi arılara öz işini yüksək səviyyədə görməyə imkan verib. Götürdüyümüz indiki bəyək götürdüyümüz bal yaxdıkan balıdır. Cəmaat arasında həmişə deyirlər may balığı, yəni bu yazın balıdır. Tək mayın balı deyəndə mayını yox. Mart ayından ki, bütün meyvələr, bitkilər, alaqotları, çiçək başlayır. Sonra görürsən, meyvələrdən sonra bizim yerdə akasiyadır, yulğundur, kırdiça var, tuğay meşəsidir bizdə. Müxtəlif, sonra yoncan gülüdür. Oradan toplanmış şeyin balları üzülür istəyirəm biz. Birinci sözüm edin. Yox, xeyir şeydir. Biz balımızı süzməyə başlaya bilərik. Ötən ili arıçılıq üçün uğursuz adlandıran Ehtiram Məmmədov bu il hər yeşikdən 10 kiloqrama yaxın bal götürməyin mümkün olacağını deyir. Qiymətinə gəlincə isə bu il balın hər kiloqramının alıcılara 25-50 manat arasında təklif ediləcəyini bildirir. Arıçı deyir ki, hava şəraiti əlverişli olduqda bir ildə arılardan may balından əlavə, yay və payızda da bal götürmək mümkündür. Elmir Həsənov, Mirəl Əkbər Hüseynov, Saatlı. Bəli, bal çox faydalıdır, həm də faydalı olmaqla yanaşır ləzizdir, min bir dərdin dərmanıdır. Sadəcə olaraq qiymətləri münasib olsa, yaxşı olar ki, hər kəs dərdinə dərman tapa bilsin. Sərbəst güləş üzrə yeni yetmələrdən ibarət Azərbaycan yığması beynəlxalq turnirdə komanda yarışında üçüncü olub. Millinin tərkibində xalça özlərdən çıxan gəncəli güləşçi bürünç mükafatın əldə olunmasında mühüm rol oynayıb. İranda keçirilən 3-cü yadigar İmam Kubokunda millimizin fəxri kürsüyə yüksəlməsində Ramiz Həsənovun böyük payı olub. 54 kiloqramda güləşən Nizami Yurdunun təmsilçisi qrupda qarşılaşdığı bütün rəqiblərinin kürəyini yerə vurub. Həmçinin komandamızda maksimum nəticə göstərərək yarım finala adlayıb. Milli komandanın tərkibində biz yarışa yollandıq İrana, Cəbahir şəhərinə. Orada çox güclü yarış keçdi. Biz qrup mərhələsində 3 komandanı məğlub elədik. İranı, İraqı və Macar güləşçilərini. Mən bu üç görüşün üçün də qələbə qazandım. Mənlə bərabər komandam da qələbə qazandı. Ancaq yarım final görüşü millimiz elə Ramiz üçün də yaxşı keçməyib və pəhləvanlarımız məğlub olublar. Buna baxmayaraq, yığmamız bürünc medal uğrunda görüşdə qalib gələrək vətənə medalla dönüb. Biz yarışma görüşündə Rus komandası ilə güləşdik və burada biraz çətinlik oldu və məğlub olduq. Mən də məğlub oldum. Amma üçüncü yer güləş uğrunda biz İran güləşçilərlə yenə güləşdik və onlar üstündə qələbə qazandıq və mən də qələbə qazanmağımla komandamıza medal şansı verdik və komanda qazandı, bürünc medalı layiq görüldük. Ramiz Həsənov bu ayın sonunda daha məsuliyyətli sınaq qarşısında olacaq. Yeniyetmə güləşçi Bosniya və Hersegovinada keçiriləcək Avropa çempionatında iştirak edəcək. Orxan Cəfərzadə, Seymur Əlizadə, Gəncə. Mingəçevir şəhərində 3 idman növü üzrə açıq şəhər kuboku keçirilib. Gərgin idman mübarizəsi şəraitində keçən yarışda qaliblər müəyyənləşib. Mingəçevir şəhərində Sağlam Nəsil, Sağlam Ölkə adı altında powerlifting, sumo və mass wrestling üzrə açıq şəhər kuboku keçirildi. Öncə yarışların açılış mərasimi baş tutdu. Sumo yarışı 3 şəki dərəcəsində olacaq. Salamlayıb, sizin hamınıza xoş gəlmişsiniz deyirəm. Birincilikdə 7 rayon və şəhərdən 70-ə yaxın idmançı mübarizə apardı. Azərbaycanda ilk dəfədir ki, 3 idman növünün qarşılığında yarış keçirilir. Gördüyünüz kimi həm dəniz kənarında istirahətdir, həm yarışdır, həm şəhər ictimaiyyətinin böyük dəstəyidir. Gözəl bu layihəni həyata keçirdik, çox gözəl bir yarış təşkil elədik. Yarışın keçirilməsində əsas məqsəd gənc nəslin vətənpərvərlik ruhunda tərbiyə olunması, idman cəmiyyətləri və klublar arasında əlaqələrin möhkəmləndirilməsi, eyni zamanda bu idman növlərinin regionda inkişaf etdirilməsidir. Sonda yarışda yüksək yer tutan idmançılar mükafatlandırıldı. Onlara medal və diplomlar təqdim olundu. Elmir Həsənov, Bəhruz Musayev, Xəyyam Rəsulov, Mingəçevir. Bax belə, bu sonuncu xəbərimiz idi. Ölkə Xəbər İnformasiya proqramında təqdim edəcəyimiz. Mən sizinlə sağollaşıram, sabaha qədər deyirəm. Özünüzə yaxşı baxın, nəsibdə varsa yenə görüşəcəyik.